və bu həbs məsələsi gələndə bəli həbslər gedir, davam edir və davam edəcək bu həbslər. Bu bir tərəfdən yaxşıdır ki, kriminal sərtəddən qorxur. İkinci tərəfdən biz sistemi dəyişməsək, yeni adamlar gəlsə, yenə davam edəcək. Çünki sistem belədir ki, insanı özünə yığışdırır. Və yeni adamlar da gəlir köhnə sistemin içindədir. Azərbaycan ha, hörmətli Sərvər bəy. Yeni dövlət maşını lazımdır. Yeni dövlət maşını. Köhnə dövlət maşını yox. Köhnə dövlət maşınını Ramiz Mehdi sürürdə. Yaxşı elə pis yaxşı elə e, belə o köhnə qaz. İndi neçədir? Qaz neçə maşın var? Bir 52 zət. Elə bir tər sürür qaz 51. Bizə yeni dövlət maşını lazımdı. Yeni adamlar lazımdı. Yəni açıq-aydın bax bu yerdə həbslər də göstərir ki, icra baş nə qədər icra başlar tutuldu. Nazirlər stulunu, ondan sonra orada nazir istəyən, ayırar e, sahələdə yaşayan adamlar tutulur. Amma vəziyyət dəyişmir. Ona görə dəyişmir ki, sistem özü qüsurludur. Azərbaycan hakimiyyət də bu sistemi dəyişməlidir. Yox, sistemi dəyişmirsə də bu bu qaydada davam <laughs> edəcək. Ölkədə 80 icra hakimiyyəti var. Bunun 80-i də datasyada oturub. Əbniyə saxlayırıq biz bunu. Yəni həbslər təbiəti ki, həbslər davam edəcək. Həbslər bu gözlənil haldır. Bu sistem bir növ cinayətə yetişdirir. Yəni əgər sən əli pula çatırsa, maliyyə sahəsinə çatırsa, Orda kimsə nəsə də oğurur. Yəni belə loru düzəldəcək. Dana kimi bordur, sonra kəsirsən, sonra da atır, yenə pul qazanır, da eləmi? Belə gəlir sistem, sistem bax belə, belə bu bu formada işləyir. İstəyirsən borda, istəyirsən eyni şeydirə sistem budur. Sistem evet, dəyişmək lazımdır. Və bayaqdan siz də bir neçədə Qurbaniz Mehtiyevun adını dediniz. 5-ci kolon deyilir. Yenə də de, o bayaq dedim ən üst səviyyəli məmurlar, deputatlar, hakimiyyətin ən yanında olan 5-ci kolondan danışırlar. Bu qədər illərdə siz heç raz gəldinizmi bir adam göstərən, əki tək bir adam. Bax, 5-ci kolonun bu təmsilçisi belə bir şey oldumu? Ümumiyyətlə 5-ci kolon olmayan kimdir bu ölkədə? Və bir şey də soruşum, elə sual üstə bir yerdə cavablandıran. Yaxşı, bu ölkədə bu qədər şeyləri və Ve baş verən bütün Yaman nə varsa hamısını deyirlər Ramiz Mehdi bilib. O zaman ölkənin digər rəhbərliyi İlham Əliyev, nə bilim Mərhəm Xan, bundan sonra kimi şə prezident idi da. Bu digər nazirlər var, filanlar. Bunlar mənim məşqur olublar ki, hər şey Ramiz Mehdi bilib, rahat edilib. Nə məsələdir o? Ki Ramiz Mehdi indi ölkəni uzun müddət faktiki olaraq idarə edib, icra strukturunun rəhbəri olub. İndi görsən, misal üçün özü hərdən atan bir söz adam arxasında Rusiya duran adam heçəsə hesablaşmır və Ramiz Mehdiyev əsinə baxanda bu sistemin memarlar hesab olunur. Əsas memarı hesab olunur. Ona görə hamı onun üstə düşür. Və Ramiz Mehdiyev də müqavimət göstərir. Yəni Azərbaycanda demokratik sistemin bu olmasında, ölməsində Ramiz Mehdiyev müstəsna rol oynadı. Biz bunu indi demirik ki, biz bunu 90-cı illərdən deyilik. İndi indi misal üçün adamlar çıxıb indi əl ilə danışır. O vaxtı ləppət deyirdilər, o vaxt sağlam deyirdilər, kitab yazır, kitabına tərif deyirdilər belə filan. Ona görə də deyək ki Rəmis Mehdiyev məsələsi indi deyil. Bu 5-ci kolon deyirsiz Sərdar bəy. 5-ci kolon Çim Azərbaycanın bayrağını verir üz istəmir. Rusiyan bayrağını verib dalğa keçirdi 44 günün mərhubədən sonra. Era bu 5-ci kolon ya oldu və ya onlara xidmət etdi yeni şey idi. Ondan sonra va Azərbaycanda partiya sədrləri var. Partiya sə sədrlərinin müavinləri var, xalifoloqları var ziyallar var. Açık, aşkar Rusiyanı müdafiə edirlər. 5-ci kolon budur da. Azərbaycan da müəyyən kəsim var, müəyyən bölgələr var. Bunlar açıq-aşkar İranı müdafiə edirlər. İranı kiçikləyirlər. 5-ci kolon odur da. İndi hakimiyyət görəvlərinin əlində daha faktlar var. Məsələn, Adil Əliyev deyir 5-ci kolon var. Filan. Mən də dedim ki, bizim əlimizdə görəv yoxdur rəsmi. Ona əlində böyük dövlət görəvi var. Vice Speakerdir. Var, açıq desin. Yani onun elinde gören var ha. Yani onun elinde el hem de faktör var. Rıçak Bey. Cinayetinde bir de haber vermemek olmaz. Adil Aliyev'den böyle bir cümle de çıkartmışlar. Ben doğrusu hiç ihtimal vermiyorum. O konteksten çıkarma da olabilir ama o nedir değerlendirdiniz ki? Yani üçüncü Karabağ savaşı olacak ve muhalefet bu savaşta E, autorlarımızın işgalına şərait yaratmaq istəyir. Nəsə belə biraz da daha... müxalifət yox, o 5-inci kolonla müxalifəti bir yerə gətirmişdi. İndi bu Adil Əliyev on deyəsə, bu da ciddi məqamdır. Yəni biz, biz bu hərbi olmasını istəyirik ki, müharibə olsun, torpağımız işğaldan azad olsun. Olacaq mı, olmayacaq mı? Adil Əliyev xəbərdarlıq edir ki, müharibə olacaq. Kanada'nın yani dövlət vəzifəsi var. Bu hərbi olacaq. 2-ci də o, o sualı önüzdə vermədə amma ehtimal edə bilər ki, bu deyir ki, 5-ci kolonla müxalifətini hansı müxalifətdir? Məsəl üçün bilmirəm. Radikal müxalifət deyil. Yəni radikal müxalifətin hansı nəzəri, şöhrəsi var, İran meyllidir, eləsi var, deyək ki, Rusiya meyllidir, eləsi var, Avropa meyllidir. Yəni bu bu radikaldır bir yerdə deyil axı. Radikaldır. De, İstədim onu soruşum ki o konkret istən çıxarmadım yoxsa cümlə məhz bucura qurulub ki Yo yo cümlə o formada deyil o formada deyil amma indi mən də ona görə deyirəm ki jurnalistlərin işi həm də odur ki Adil Əliyevdən əlaqə saxlasın ki yəni konkret deyəndə bunlar kimin nəzərində hansı faktlar var? Qaçıb faktlar var adamın. Hər halda məncə bu bizim ölkədə Əhsəd bəy e, ədəbiyyatda, mətbuatda ümumiyyətlə ciddi redaktə və redaktə problemi var. Elə məsələlər var ki məsələn dünən prezidentdən bir sitat vermişdilər. Mən ifadə etdim. Mən başa düşə bilmədim. Eee, prezident orada nə demək istəyir ki, Avropa parlamenti e, bizə nisbətən, Azərbaycan parlamentinə nisbətən Ermənistan parlamentinəmi ya daha yaxşı münasibət bəsləyir? Yoxsa prezident demək istəyir ki, eee, Avropa parlamentinin bizə münasibəti Ermənistanın parlamentinin bizə olan münasibətindən daha betərdir. Mən anlaya bilmədim. Yəni bu bu şeyden biraz e, i̇kinci, bu ikinci de. Olur. Yo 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 ikinci de. Prezident de der ki yani farklı bir açıkçası ki Avrupa parlamentinin mövgeyi hatta Ermenistan parlamentinin mövgeyinden daha gerezdir. Yani bir, bir açıkçası. Çünki Avropa Parlamenti yəni Ermənistan parlamenti kim idi? Avropa Parlamenti qərəzli mövqe sərgidiyi baxır. Bəs biz də ona etiraz edəmişik. Mənə deyirəm Azərbaycanın siyasi qüvvələri, media, laf atan, söz atanlar var ya, bunlar hesabını çıxartmasın. Çünki yeri gələndə ölürlər ki, Avropa İttifaqına ölkələrin birinə bir tədbir kəssin, bunlar da gətsinlər ora. Aşə, buna görə təəkkür demirlər. Yəni burada redaktaya ehtiyac yoxdur. Avropa Parlamentinin bizə mövqeyi həddən artıq düşmənçilik mövqeyi idi və bununla bağlı da biz həm səfirlərimizi günahlandırmışlar, hə? həm burda onlarla əlaqəsi olan səs çıxartmayan adamları cinayətə. Və zəhər ziqqım olsun, o qədər onlara kölgə yedirdilər, milyonlarla pul açdılar. Onu hesabını kim verməlidir ocaq? Bəs mən deyirəm, aha deyirəm ki, Azərbaycanın gör Avropa adına qədər səfirləri var, diaspor təşkilatları var, xeyri qeyhetləri var, pul verdilər adamlara, kürdü yedirdilər, nə edirlər? Deyirəm bəs bunların fəaliyyəti nə? 635-lik nə? ə Ermənnə tərəfə, işğalərinə, yəni bizim 635 əleyhimizə faktiki ham əlimizdə səs verir. Ona görə bax xarici ölkələrdə olan bizim səfirlərimizi, fəaliyyəti də belədir. Məsələn bax bir 70 yaşlı bir sadədir, Ukrayna səfiri təyin ediblər. Ədəbiyyat müəllimi, hardan gətiriblər, diplomat eləyiblər, sonra səfir, heç bir diplomatik təcrübəsi yox, fəxri olub gəldi, qəssiz gəldi ölkəyə. Gələcək Avropadakı, tani Avropada aparıcı ölkələrdə səfirlər kimlədir? Heç kim də heç nə tanımır. Hansın tanış, hansın rol var? Hansı məlumat evet. verir Avropanın içində. Kəsə qoyulan nazirlər tanınır. Nə aparıcı ölkələrdə olan, e, doğrudan bura həm sizcə, həm də Azərbaycan böyük ölkə deyil axı Azərbaycan indi Çin deyil, də, Rusiya deyil, Albaniya deyil, Ermənistan deyil. Azərbaycanda aparıcı ölkələrin səfərləri, ondan sonra aparıcı, yəni əsas o orta tərəflər nazirlər, ondan sonra bütün dəvətçilər 125 nəfər Əsəd bəy O milyonun içərisindən 125 adam seçilir. Bunu uşaqlar da tanımalıdır, ey. Paqolov da hamısını. Çünki bu deputatdır, plancistdir. O zaman o bayaqdan danışırıq, e, bir siyasət deyirik. Yəni birbaşa Ramiz Məktiyev belə fövqəl güc ola bilməzdi. Hətta fövqəl güc idisə, bir daha o suala qaydayacam, bilmirəm indi sizin ona cavabınız nə olacaq? Ya bütün bu ölkədə deputat deyirsən Ramiz Mehdyv elədir. Xarici siyasət Ramiz Mehdyv elədir. Daxili siyasət Ramiz Mehdyv elədir. İndiyə in qədər in in Ramiz Mehdyv elə idi. İndiyə qədər Ramiz Mehdyv idi. Da bəs indən sonra gələr nə varsa mövcud hakimət məsələsi. Toxd edir. Olsa olsa qayda var da Əlişat bəy. Ramizmişsizini e, bilirsiniz. Ramiz Mehdyv iyerxiyadan niçəndədanmıydı? Bəli, o da keçdi. Ramiz Mehdyv faktiki ikinci yerdə olub həmişə. Bu cür ağa. E yürü. İcazə dəm miydi? Dövrə 4-cü yer deyildi, amma faktiki 2-ci yer deyilir, aldırmayın. Aha. 2-ci. Uzun illər də qeyri-rəsmi idarə ilə aparıb. Uzun illər də qeyri-rəsmi faktiki idarə ilə o aparıb. 1-ci dəm olub. Qeyd. Uzun illər dedilər ki, Əsir Mərdanov təhsilimizi dağıtdı. Uzun illər dedilər ki, Əli İsanov səhiyyəmizi dağıtdı. Uzun illər dedilər ki, Fərad Əliyev nə bilim iqtisadiyyatımızı dağıtdı. Uzun illər dedilər ki, nə bilim, hələ də deyirlər ki, Rəhim Qaziyev nə bilim ordumuzu dağıdıb, filan-filan. Ağır, buların heç biri, bu bunlar olsa-olsa belə dəkdə loru də, dildə. İcraçı direktor. Bular bu ölkənin təhsil siyasəti, bu ölkənin səyyə siyasəti, bu ölkənin xarici siyasəti, bu ölkənin daxili siyasəti, konkret bunu təyin edən, istiqamət verən, yəni konkret Bu ölkənin siyasəti bu olacaq deyən adamın adını nə heçim demirəm. Həm düşüb qramız Mehdi, İbrahimiz Mehdiy kim olub? Və İbrahimiz Mehdiy İlham Əliyevin bir fərmanı ilə bağladım. Qulağım kimi nə vurursan, getməyəndə də cəmaata müraciət edirsə, gəlin süpürür atır. O aparat qarışıq atarlar. Ha niyə olmaz bu şeylər? Onu soruşuram. Mə yoxsa dinləmirəm məhz. Qardarba bütünlükdə Hacimə təbişi. Hacimə bütünlükdə Hacimə Cünəçardı. Prezidentindən sual, deyək ki, haşmet, prezident administrasiyasında müəyyən mövqe tutan nazirlərə qədər bu ölkədə nə baş verisə məsulət bunlar daşıyıb. Amma bu reallıq ondan ibarətdir ki, indiyə qədər bu prosesi icra apar e, deməli aparatın rəhbəri kimi Ramiz Mehdiyev bu prosesə rəhbərlik edib. İndi Ramiz Mehdiyev yoxdur. İndi indən belə hər hansı bir neqativ hal varsa, təbii ki, artıq ölkə rəhbərliyi məsuliyyət daşıyır. Ona görə də ölkədə dəyişim olmalı. Değişim olması için de. Hala da Ramiz Enverovic deyip durur. Kim değil? <laughs> Ramiz Enverovic değil. Ancak Ramiz Enverovic. Yo Bilmiyorum. Ramiz Enverovic. Ramiz Enver Oğuz bir dedi ki Ramiz Enver Oğuz bütün asrı da ayrı yere yer yok diyor. Ramiz Enver Oğuz'un orada barmağı işlemez. Yan adamları var orada. Ona göre değil. Ama yine diyelim Ramiz Mehdi Verasi bitti daha kurtardı. İndi meyan adamları orada burada var. Deftatı da var. Poliste de var. Ya, medyada da var, harda adamlar var bunun. Bizneste de var, her yerde adam var. administrasyonda da var, her yerde adam var. Ama yeniden bir de bu sesçi olacaksa Ramiz Mehdiyev olmayacak. Yaşayarak görer Yelçet Bey.